Hardayım, harda Xırdalanla 5 nömrəli məktəbin yanında. Gözəl, qəşəng bir ev çalıram. Bağlı bağçalı. Allah bunu alana xeyir versin. Çox qınasın. Kombi sistemi, raşoskası. Ondan sonra kantiler. E, elə bir. Evimiz çıxıb gözəl. Bəh, bəh. Gətir içəri daxillər. Gəl. Bura xollar ayrı, qəşəng girişə sal. Kukla. Baxın, ev dədə baba evi qoşarlar. Allah alana xeyir versin. Gəl həliyə. Bura zal. Gəlin. Bura ikinci otaq. Kakası hamısına zal deyəcəm. Çünki ev böyük bir ev. Ev kupçalı. Gəlin, kupçalı. Bəh, bəh, bəh. Bura üçüncü otaq. Bu dalındakı bağda onundur, görürsən? Əli, buranı az görsən. Bu dalındakı bağda onundur. Ev yerləşir. Düz 5 nömrəli məktəbin düz yanı. Nə o yan bu yan. Məktəbin yanı qəşəng bir ev. Allah alana xeyir versin. Də. Baxın. Sanuzel, gör nə böyle. Demək özünə çıxdı, də, baxın özünə xüsusi evdir. Evi nə 100 min deyəcəm, nə 90 min deyəcəm, 86 min deyirəm. Gəlin danışan, Allah alana xeyir versin, yolunuzu gözləyirik. Kanalımıza abunə olun, yolunuzu gözləyirik. Zəng eləyin.